Hərbi hissə və birləşmələrdə şəxsi heyətin döyüş və mənəvi psixoloji hazırlığının yüksəldilməsi, hərbi intizamın möhkəmləndirilməsi, bölmələr arasında yarışma ruhunun və rəqabətin gücləndirilməsi məqsədi ilə 193 nömrəli hərbi hissədə 30 mart-30 aprel 2016-cı il tarixləri aralığında Azərbaycan Respublikası Müdafiə Nazirinin Azərbaycan Respublikasının Silahlı Qüvvələrində hərbi ixtisaslar üzrə yarış və müsabiqələrin keçirilməsinin tənzimlənməsi haqqında 27 noyabr 2014-cü il tarixli 69 nömrəli qərarda müvafiq şəkildə ümumqoşun bölmələri arasında Silahlı Qüvvələrin Baş Qərargah rəisinin təşəbbüsü ilə vətən uğrunda açıq müsabiqəsi keçiriləcək. Ümumqoşun bölmələri arasında müsabiqə aşağıda qeyd olunan nominasiyalar üzrə keçirilir. Sıra hazırlığı və ümumqoşun nizamnaməsini bilmək. Fiziki hazırlıq, kəşfiyyatçının maniyələr zolağını dəf etməsi, 4 dəfə 400 metr məsafəyə estafet qaçışı, 3000 metr məsafəyə hərbiləşdirilmiş kros. Atəş hazırlığı, atıcı silahların taktiki texniki xassələri və 3-cü təlim atəş çalışmasının praktiki yerinə yetirilməsi. Döyüş və avtomobil texnikalarının idarə olunması. İlk tibbi yardımın göstərilməsi. Musiqi müsabiqəsi, vokal, rəqs və musiqi alətləri. İştirak edən komandalar qeydiyyat üçün 5 mart 2016-cı il tarixinə dək müraciət edə bilər. Səs vermə Peşəkar Münsiflər Heyəti tərəfindən aparılacaq. İnternet istifadəçiləri www.vətənuğrunda.az saytında səs verə bilərlər.